Biz artık xeyli müddətdir ki, Qərbi Azərbaycana olan vaxtilə deportasiya olmuş, öz doğma yurdlarının yuvalarından qovulmuş bizim həmvətənlərimizin ora dönüşünü, qayıdışını nə dərəcədə zəruri olduğunu deyirik. Bu onların haqqlarıdır, hüquqlarıdır və bununla bağlı Qərbi Azərbaycana qayıdış konsepsiyasının hazırlanması və xüsusən də BMT kimi, Birləşmiş Millətlər Təşkilatı kimi qurumun katibliyinin bu konsepsiyanı tanıyıb yayması bu sevindirici bir hadisədir. Özü də müxtəlif dillərdə BMT katibliyi bunu edib, İngiliz, Rus, Çin, Ərəb, yəni müxtəlif dillərdə Qərbi Azərbaycan olan vətəndaşlarımızın, soydaşlarımızın hüquqlarının, haqlarının tanınması məsələsi gündəmə gətirilib. Bax, elə növbəti sürətimiz də bu haqdadır. Birləşmiş Millətlər Təşkilatının katibliyi Qərbi Azərbaycan icmasının qayıdış konsepsiyasını rəsmi sənədi kimi yayıb. Konsepsiyada azərbaycanlıların öz evlərinə qayıtması zamanı təməl insan hüquqlarının qorunması, sülhün, təhlükəsizliyin və əməkdaşlığın bərqərar olması üçün zəruri bəndlər yer alıb. Həmin rəsmi sənəd BMT-nin bütün dillərində yayımlanı və Ermənistanda qalan azərbaycanlıların geri qayıtması, onların fərdi və kollektiv hüququnun qayıdışdan sonra bərpası, mədəni və tarixi irsimizin bərpasını nəzərdə tutan həmin qayıdış konsepsiyamız həmin əsas orqanların gündəliyinə etnik təmizləmənin, soyqırımının, silahlı münaqişələrin qarşısının alınması, sülh quruculuğu, qaçqınların hüququnun təmin edilməsi, irqari seçkilinin aradan qaldırılması kimi bəndlərlə yayılıb. Konsepsiyanın BMT-də rəsmi sənəd kimi yayılması Ermənistan hökumətinin Qərbi Azərbaycan mövzusunu təhrif etməsi imkanlarını daha da azaldır və ölkəni bir növ hücuma ilə danışıqlara başlamağa çağırır. Bu da öz növbəsində beynəlxalq prosesin başlanmasını təşviq edir. Azərbaycan torpaqlarına nə qədər Ermənistan dövləti iddialı olacaqsa, Azərbaycanın işğal altında qalan torpaqlarını qaytarmırsa, Azərbaycana qarşı yeni ərazi iddiaları ilə, revanşizm siyasəti ilə çıxış edəcəksə, o qədər çox biz tarixi torpaqlara qayıtmaq eşqimizi ortaya qoyacaq və bu siyasi iradəni, prinsipiallığı davamlı şəkildə nümayiş etdirəcəyik. Əsas məsələ bundan ibarətdir ki, sərhədlərin delimitasiyası, iqtisadi və nəqliyyat əlaqələrinin bərpa olunması özünü sülh müqaviləsində göstərəcəkdir və əgər barışıq varsa, sülh müqaviləsi imzalanıbsa, bizim təbii haqqımızdır ki, Qərbi Azərbaycan torpaqlarına gedək. Konsepsiya indiki Ermənistan ərazisindən zorla çıxarılmış azərbaycanlıların geriyə qayıtması üçün icmanın həyata keçirəcəyi fəaliyyətin məqsədləri, prinsipləri, hazırlıq və icra tədbirləri üçün ümumi çərçivəni müəyyən edir. Sözü gedən sənəd eyni zamanda beynəlxalq hüquqa, tarixi faktlara əsaslanır, ədalətin və sülhün bərqərar olmasına xidmət edir. Tərlan Mahmudova, Ramil Qoca, Teli Səhər.